Bu həftə Bakı dəmir yolu vağzalında olduqca qəribə hadisə yaşandı. İşıqlar söndü, vağzal qaranlığa qərq oldu. Elektrik enerjisinin verilişi yenicə bərpa olunmuşdu ki, bu dəfə də vağzala bomba qoyulub xəbəri gündəmə ilə bomba kimi düşdü. Ardınca baş verənlər dərhal hadisə yerinə yollanan və vağzalda az qala keşik çəkən əməkdaşımızın sujetində. Hadisələr dekabrın 20-sindən etibarən cərəyan etdi. Dəmir yolu vağzalının tarixində görünməyən hadisə baş verdi. Vağzal qaranlığa qərq oldu. Bu xəbəri eşitdiyimiz an biz də hadisə yerinə yollandıq. Vağzala çatanda oranın işçi heyəti də təşviş içində idi. Qaranlıq bir saada yaxın davam etdi. Həmin müddətdə hadisə yerində aparılan araşdırmanı anbaan izlədi. Amma məsələ bununla da bitmədi. Aparılan araşdırma səhərə qədər davam etdi. Baş verənlərin səbəbləri araşdırıldı. Nəticə isə çox sadə imiş. Sən demə, bu qədər insanı təşvişə salan və onların gecəsini daha da qaraldan bir qara pişik imiş. Gecənin qaranlığında qışın şaxtasına tab gətirməyən qara niyyətli qara pişik özünün rahat, qaranlıqda istirahət etməsi naminə bütün vağzalın işığını söndürüb. Transformatordur. Yəqin ki, indi onun da əlbəttə o hava almaq üçün yerdəli olmalıdır. Pişik də istifadə edib, keçib oraya ki, isti yerdir. Hər halda o gərginli yoldan yerlər isti olur. Hava da o günü biraz sərin idi. Gedib özünü də həlak edib, bizi də işimizi bu qarca dayandırdı. Məsələnin səbəbi bəlli olandan sonra geri qayıtdıq, amma heç şirkətə çatmadan növbəti xəbər aldıq. Dəmir yolu vağzalına bomba qoyulub. Bu xəbəri də aldığımız dəqiqə yenidən hadisə yerinə yollandıq. Cəmi 15 dəqiqə çəkdi bizim hadisə yerinə çatmağımız. Saat 12.45 biz artıq hadisə yerindəyik. Vağzada bomba qoyulması barədə xəbər insanlar arasında böyük qorxuya səbəb olub, binada olan hər bir kəs təxliyə edilib. Bu dəfə ötən günkündən fərqli olaraq dəmir yolunda həyat dayanmışdı. Naməlum kişi vağzalın məlumat bürosuna zəng edib. Həmin şəxs binanın ikinci mərtəbəsində yerləşən restoranların birinə bomba qoyulması barədə məlumat verib. Zəngkardası saat 12 radələrində olmuşdu. Yəni bununla əlaqədə orqanlar, xidmətlər məlumatlandırdı. Elə biz orada olduğumuz müddətdə bütün aidiyyatı qurumlar hərəkətə keçdi. Polis əməkdaşları binada işləyənləri və sakinləri təxliyə etdi. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları binada axtarışa başladılar. Vağzalda axtarışlara xüsusi təlim görmüş itlər də cəlb edildi. Sanki burada həyat dondu. Vağzalda bilet satışı dayandırıldı. Bütün qatar reisləri təxirə salındı. Vağzalda fəaliyyət göstərən Asan Kommunal belə boşaldıldı. Çıxartdı, boşalacan gözləyir. Gəlmişik, hamı yığılıb. Biz də dedik, görəsən bu nədir? Deyirlər ki, bəs nəsə var burada, problem var. Ona görə gözləyirik, nə vaxt açılar keçərik. Bilet almağa görə dayanmışam, Tovuza gedirəm. Mən gəldim, cəhətən gördüm, cəmaatı çıxartdılar. Dəqiqələr irəlilədikcə həyəcan da artdı. Saatlar keçdikcə hadisənin ciddiliyi nəzərə alınaraq Space TV komandasının əraziyə əlavə qrupları da cəlb edildi. Binada axtarış təxminən 4 saat davam etdi. Axtarış işləri yekunlaşandan sonra Bakı Dəmir Yolu Vağzalına bomba qoyulması ilə bağlı xəbər təsdiqini tapmadı. Hər hansı partlayıcı maddə aşkar edilmədi. Onların işləri yekunlaşsa da bizim çəkiliş qrupu hadisə yerindən ayrılmadı. Bəs bu qədər böyük təşvişə səbəb nə idi? Demişdi, yəni vağzaların ərazisində hansısa, misal üçün, kafeyə, yaşa obyektinə belə bir şey qoyulubdur. Saatlarla dayanan həyat öz axarına düşdü. Bakı Dəmir Yolu Vağzalının işi bərpa olundu. Vağzalın binasında fəaliyyət göstərən mağazaların satıcıları da binaya buraxıldı.
Bütün süjet boyu yaşadığımız həyəcan bir anın içində yox oldu. Qara pişi ilə başlayan həyəcan elə onunla da bitdi. Maraqlıdır ki, qapısı kilidli olan transformatorun içərisinə qara pişi necə girə bilərdi? Bu düşüncəmizi isə növbəti qara pişi yarımçıq qoydu. Özünü çəkiliş avtomobilimizin altına atan qara pişi, sürücümüz bir qədər ayıq olmasa qəza törətməyimizə də səbəb ola bilərdi. Bəlkə elə bu pişik o pişiyi idi. Hürü Əliyeva, Mürvət Zalikoğlu, Rahib Səfərov, Seyid Ülveyvazov, Space.